İslam'ın böyüklüğünə şək etmək günahdır. Yəqin eşitmisiniz, Amerikalı astronavt Armstrong aya səfərdən sonra Ərəb ölkələrini səyahətə çıxır. Qaldığı mehmanxanada səhər azanına oyanır. Həyəcanla növbətçidən bunun nə olduğunu soruşur. Növbətçi müsəlmanların namaza çağırışını açıqlayır. Astronavt ayda olarkən dəfələrlə bu səsi Allahu Əkbər kəlmələrini eşitdiyini söyləyir və İslamı qəbul edir. Yəqin dünyanın ən məşhur idmançıları, boks kralı Cassius Clay, Məhəmməd Əlinin, Mike Tyson, Malik Əbdüləzizin şöhrətin ən uca zirvəsinə çatanda müsəlman dinini qəbul etməsi təsadüfi deyil. İslamda idman və boks şahı Məhəmməd Əli kitabının müəllifi Axund Hacı Sultan. İslamı qəbul edən şəxslər şuurlu adamlar, idrak sahibidirlər. Baxır idi, məsələn, də İslamı indi qəbul edən bir var ki, İslamı qiymət verən. Lev Tolstoy kimi yazıcı, alim İslamı bəyənib, qiymət verir buna. Ya Karl Marx kimi, məsələn, bir şəxsiyyət, onlar savadlı adamlar olublar. Məsələn, o da İslamı qiymət verib. Başqa şəxslər də var, misal üçün, Fransada Arène Mantal var, sahibkardır, dövlətli, milyonçudur. İslamı qəbul edib, adını dəyişib qoyubdu, Əbdüllətif. Ya, məsələn, başqa bir alim var, filosofdur, o da, məsələn, Fransada İslamı yəni, qəbul edib, neçə il, uzun illə komünist olub, amma İslamı qəbul edib. Yəni, burada İslamın gözəl, yəni bütün peyğəmbərlər, Davud, məsələn, xristiyanlar, məsələn, İsa'ya qaildilər. İsa özü, o biri peyğəmbər, Musa peyğəmbər, Toratda. Hər bir peyğəmbər özündən sonra gələn peyğəmbər haqqında məlumat verir. Və məsləhət bilir ki, məndən sonra, məsələn, Musa peyğəmbər deyib ki, məndən sonra İsa gələcək, İsa'ya qail olarsın. O cümlədən də İsa peyğəmbər də öz kitabında xəbər verib, hətta bizim peyğəmbərin adını, Həzrət Əlinin adını, İmam Həsənin, İmam Hüseynin adını, Toratda, İncildə, məsələn, onun adları var. İlya, Şintiya, yəni ki, İmam Həsənin, İmam Hüseynin adı Şübeyr, Şəbər, bunların adları da çəkilib o bir kitablarda və İsa da o cümlədən belə xəbər verib ki, məndən sonra Həzrət Muhammed Aleyhisselam gələcək və ona qail olarsın. O, həqiqətən də İslam, İslamın da gözəl cəhətləri vardır. Çünki İslam 124 min peyğəmbərin hamısını qəbul edir. 124 min peyğəmbərin hamısını qiymət verir. Və bir səbəbi də budur ki, İslam bütün peyğəmbərlərə qiymət verir və hamısını da ehtiramını saxlayır. Məsələn, İsulettində nübuvvət 124 min peyğəmbər haqqıdır. Bu səbəbdən də ağımlı, elmli, şuurlu insanlar İslamın ədalətini, məsələn, İslamda yəni ki, bir ölkəyə, bir xalqa təcavüz eləyəsən, hücum eləyəsən, qırğın tökəsən, adam öldürəsən, bunlar hamısı qadağandır. İslamda, yəni İslam ədalət dinidir, insaf dinidir, rəhm dinidir. Necə ki, xəbərlərdə də var. O cümlədən də, misal üçün, ağıllı, idraklı şəxslər İslam'a iz çevirirlər. Məsələn, onların hər bir şeyi vardır. Biri alimdir, biri milyonçudur. Amma hər bir şeyi çatır, baxıb görür ki, ən gözəl şey İslamdır və İslam'a yəni üst tutur və İslamı qəbul edir. Nə cür, məsələn, xristiyandır, İslamı qəbul edib, o öz peyğəmbərin sözünə qulaq asır. Nə cür, İsa peyğəmbər deyib ki, məndən sonra Həzrət Muhammed gələcək, ona qail olarsınız. O da öz peyğəmbər idrak sahibidir, elm sahibidir, düşünəndir, ağıllıdır və bunu dərk edib, İslamı qəbul edibdir. Məsələn, o cümlədən dünyada məşhur şəxsiyyətlər, yəni İslamı qəbul edib, onlardan biri də boks şahı Məhəmməd Əlidir. Yəni, Cassius Clay də onun adı, 1964-cü ildə. O da, məsələn, onun da varı, dövləti, dünya şöhrəti, hər bir şey çıxdır. Amma fəqət İslamı qəbul eləməyi, həqiqətən də İslam ədalət dinidir, insaf dinidir. Mürüvvət dinidir, İslamda azadlıq var. İslam bütün insanları, yəni Allah xəlq eləyib və bütün onun bir sözü var Məhəmməd Əlinin. Deyir ki, mən İslamı qəbul eləmişəm və bütün insanları sevirəm. Çünki bütün insanları hamısını Allah yaradıb. Və həm İslamda da, Quranda da bütün insanlara qiymət verilir. Məsələn, Məhəmməd Peyğəmbər Əleyhisselamın ən yaxın yəni ki, səhabəsi Səlman Farsıdır. Səlman Farsıdır. O demək deyil ki, yəni ki, Peyğəmbərimiz ona deyəsən, Farsdan olmaz görə əvi yox. Bilal zəncidir. Məsələn, Məhəmməd Əli özü də zəncidir. Amma Peyğəmbərin azan deyəni, ən yaxın yəni münacat, azan çəkəni Bilal olub, zənci olub.
Belki elə buna görədir ki, dünyanın məşhur pop ulduzu Michael Jackson da müsəlman dinini qəbul edib, İslamın təbliğinə milyon manatlarla vəsait ayırır.